Sonra keçək köhnəlmiş sözlərdən əsas məsələ, frazoloji birləşmələr. Deməli, frazoloji birləşmələrə xüsusi diqqət ayırırıq. Frazoloji birləşmələr hədsiz dərəcədə lazımlı mövzudur. Tək bu leksikologiyada deyil, gələcək dərslərimizdə, məsələn, feildə, cümlə təhlilində, yəni bizə lazım olan bir mövzudur. Frazoloji birləşmələr, ümumiyyətlə, söz birləşməsi şəklində olur. Adında var da, frazoloji birləşmə. Sadəcə, bu birləşmələr sabit, dəyişməz, standart bir forma qazanır. Bu forma da dəyişmir. Məsələn, biz adi birləşmələrdə işlədirik ki, sözlər başqa sözlərin əvəz olunur, dəyişir. Məsələn, belə bir şey deyək. Kəndə getmək. Bu, sərbəst birləşmədir. Yəni, frazoloji deyil. Kəndə getmək. Yəni, kənd öz mənasında qalır. Getmək də öz mənasında işlənir. Bir də işlədirik ki, məsələn, yola getmək. Bunu həqiqi mənada düşünə bilərik, amma mən həqiqi mənasını demirəm də. Dolanmaq. Bax, yazılan qarşısına dolanmaq. Deməli, yola getmək dolanmaq mənasını verdikdə, artıq orada sözün, hər sözün öz mənası qalmır. Bax, burada nəsə, kəndə sözü öz mənasında ifadə edirik, kəndə gedirik. Yəni, o öz mənasında qalır. Hərfi mənada, bunu hərfi mənada başa düşürük. Hər sözü öz mənasında. Amma dolanmaq mənasında yola getmək. Yəni, mən bir adamla xoşamsa, dolanıramsa, yaxşı münasibətim varsa, mən onun hər gün əl-ələ tutub yola gedib qayıtmıram. Bildiniz? Sadəcə, görürsünüz mü, o yola getməyi həqiqi mənada düşünsək, mən həmin adamla yola gedirəm. Gedirəm, yola qayıtıram. Yəni, biz çox qəşək yola gedirik. Yəni, belə olan... Necədir? Biz çox qəşək yola gedirik, yəni, gedirik qayıdırıq, təbii. Yəni, o mənada düşünmürük ki, tamam o mənadan uzaqlaşıb, görürsünüz mü? Sabitləşib. Bu ifadənin işlədəndə bilirik ki, dolanmaq mənasını deyirik. Və yaxud da məsələn, bax, belə bir şey deyək, ağzına su alıb oturmaq. Mənası nədir? Susmaq. Hərfi mənada bir düşünün. Yəni, bir adama mən deyirəm ki, bu yaman elə hər gün ağzına su alıb oturub. Susmaq mənasında işlədirəm. Bir də onu hərfi mənada düşünürük ki, bu adam elə bir gələndə ağzına suyu alıb oturub. Görsünüz mü necə mənasız alınır? Çünki biz onu elə mənada başa düşmürük. Hərfi mənadan uzaqlaşır. Sözlər öz mənasında, ağız sözü öz mənasını saxlamır, su öz mənasını saxlamır. Almaq, oturmaq, bunların heç biri deməli olar ki, öz mənasını saxlamır. Onlar birləşəndə bir məna yaradırlar. Birləşəndə susmaq mənası verilir. Ya, bir dənə bunun sözünü dəyişsək, Bax, məsələn, suyun yerinə bir dənə çay qoyaq. Ağzına çay alıb oturmaq. Görün, heç o mənanı verdi. Bəs ona görə deyirik də, sabit. Dəyişməz. Bir dənə sözü dəyişirik, aləm dəyir bir-birinə. Məna itir, tamam, başqa bir şey alınır. Yəni, ona görə də bunların adı sabit söz birləşməsidir. Biz bəzən məcazi mənayla, adi məcazi mənalı ifadələrlə frazoloji birləşmələri qarışdırırıq. Baxın, məcazi mənada da məcazi məna var. Frazoloji birləşmədə də məcazi məna var. Bax, burada görürsünüz mü, yenə deyirəm, biz orada həqiqi məna axtarmırıq. Hamısı birləşib, bir dənə məna yaradıb, məcazi. Da burada ağız sözlə öz mənasından uzaqlaşıb, su sözlə nəysə. Frazoloji birləşmələrdə belədir. Məcazi mənalı birləşmələrdə də bu cürdür. Sadəcə, məcazi mənalı birləşmələr, yəni sabitləşib, standartlaşmayıb. Çox vaxtda bir sözdən əvəz olunmur. Bax, adi bir şey deyək də, külək yatdı. Bax, məcazidir. Yatmaq sözü məcazi mənadadır. Yatmağı biz həqiqətən işlədirik ki, filan kəs yatdı, əli yatdı, yuxuya keçdi. Küləyə yatmaq amma məcazidir. Görün, buradakı sözlər birinci ifadə kimi mənasını itiriblərmi? Küləyi külək kimi başa düşürsünüz?
Yatmağa yatmaq kimi başa düşürsünüz? Sadəcə yatmaq sözü burada məcazilik qazanıb mı? Yəni əsas tərəfdə məcazilik var, bax burada. Feildə məcazilik var burada. Külək ama elə öz mənasında qalıb, belə deyək də, o öz mənasını. Ama burada görün, ağzına su almaq, ağız, su. Bunlar görün, öz mənalarında işlənir, orada sonda onlardan istifadə olunur mu? Yox. Deməli, artıq onlar standartlaşıb, məcaziləşib. Ama bu sadəcə məcazidir. Frazoloji deyil ama. Frazoloji deyil. Hətta bunu təhlil edəndə deyirik, nə etdi, yatdı, nə külək. Ama bunu təhlil edəndə ağzına su alıb oturdu desək, deyə bilərik, oturdu nə etdi, ağzına nəyə aldı suyu, sonra nəyə aldı ağzına. Bu şəkildə təhlil eləmək olar mı? Onu o şəkildə parçalamaq istəyəndə artıq məna bayaqki kimi məzmunsuz bir şey alınır. Elə bil ki, həqiqi mənasına dönürsən. Dönəndə də artıq o məna itir. Neyse ki, bu frazoloji birləşmələrin ümumi fərqləndirilməsi, yəni məcazi mənada necə fərqləndirilir? Standartlaşıb, sabitləşib, çox vaxtda bir sözlə əvəz olunursa, deməli o frazolojidir. İndi frazoloji birləşmələrdə bir iki şey var ki, onlara biz tam olaraq xüsusi diqqət ayırmalıyıq. Məsələn, nələr? Yazır ki, frazoloji birləşmələrdə, dərs oxuyanda da görəsiniz. Deyir ki, frazoloji birləşmənin sinonimi də, antonimi də, amonimi də. Gərək frazoloji birləşmə olsun. Yəni, bir dənə frazoloji birləşmənin amonim tapmaq istəyiriksə, və yaxud da sinonim tapmaq istəyiriksə, antonim tapmaq istəyiriksə, frazoloji birləşmə tapmalıyıq. Bax, məsələn, amonimlə başlayaq. Nə yazaq? Üz vermək. Bunu biz necə düşünə bilərik? Bir var, hadisə üz verdi. Hadisə üz verdi. Bir də deyirik ki, üz verdim, astar istəyir. İstədi. Üz verdim, astar istədi. Bax, burada indi fikir verim. Hadisə üz verdi nə demək? Yəni, baş verdi, hadisə baş verdi, də belə deyək. Bu mənada işlənir. Fərqli mənadır. Bir-birindən görün, eyni məna bildirir. Hadisə baş verir. Üz vermək, yəni orada hadisə üz verəndə o da frazolojidir, də. Üz söz öz mənasında işlənir, görün. Hadisə üz verdi. Deməli, şey, nə verdi, nə də üz sözləri öz mənasında. Frazoloji birləşmədir. Burada da üz verdim, astar istədim. Deməli, üz verdim, burada da yəni ki, ona belə deyək də, hansısa bir güzəşlərə getdim, məndən tam əksini istədi. Bu mənada işlənir. Tamam ayrı mənalardır mı? Fərqli. Fərqli mənalardır. Hə. Deməli, bu nədir? Frazoloji amonimdir. Və yaxud, məsələn, söz vermək. Bax, söz vermək. İşlədirik. Çıxış üçün söz vermək. Sonra nə işlədirik? Hansı işi yerinə yetirmək üçün? İşi yerinə yetirmək üçün söz vermək. Deməli, baxın, bir çıxış üçün söz verilir Əliyə. Babəkin adını yenə çəkeyim. Hə, deməli, çıxış üçün söz verildi Babəkə. Yəni, çıxış eləmək üçün də o çox qəşəy çıxış eləyir. Deməli, digər mənada nədir? Digər mənada artıq söz verdim ki, filan işi yerinə yetirirəm. Daha orada artıq o bayaqki dediyimizdən tamam fərqli mənada işlənir. Deməli, belə olduqda görürsünüz, eyni ifadə iki frazoloji mənada işlənir. İkisi də məcazi ha. İkisi də məcazi. Olmaz həqiqi. Əgər biri həqiqi olsa, bax, üz vermək ola bilər. Həqiqi mənada. Necə ola bilər? Mən deyirəm ki, ona dəftəri üzləmək üçün üz verdim. Mən həqiqətən üzü vermişəm ona. Vermişəm, düzdür. Belə olanda artıq bu həqiqi mənada işlənir. O həqiqi məna frazoloji amonim sayılmır. Və yaxud da adi bir şey deyək də. Əldən düşməyə baxın. Əldən düşmək. Yorulmaq mənasında frazolojidir, düzdürmü? Digər mənası nədir? Qələm əldən düşdü. Yerə düşdü. Həqiqətən qələm əldən düşdü desək, burada frazoloji birləşmə yoxdur. Deməli, yorulmaq mənasında frazoloji birləşmədir.
Sizcə biz bu iki ifadəni frazoloji amonim sayırıq mı? Saymırıq, çünki bir tərəfdəki həqiqidir. Gərək iki tərəfdə də məcazi olsun. Əgər iki tərəfdə də bir ifadə məcazilik daşımırsa, o frazoloji amonim deyil. Bir tərəfdə həqiqidirsə, deməli frazoloji amonim deyil. Sonra, sinonimlərinə baxaq. Məsələn, sinonimlər necə olur? Yenə eyni şey. Sinonimlərində də bayaq demişdik, frazoloji birləşmə olmalıdır. Bax, məsələn, deyirik ki, deməli frazoloji sinonim frazoloji məsələn bax dil dürtmək görsən içmişəm gəl də çünə dil dürtmək bax bir də yazıram qabağına çox danışmaq indi bunlar sinonimdir mi? Xeyr. Niyə? Çünki bax bu tərəfində frazolojidir, bu tərəfində həqiqidir. Eyni mənanı verir, bax sinonimin tərifinə uyğun gəlir ha. Deyiliş yazılış fərqlidir, məna eyni və yaxud da yaxındır. Amma frazoloji birləşmələrdə həmin qaydada götürmürük. Frazoloji birləşmədə gərək bu da frazoloji birləşmə olaydı. Bax məsələn yazaq dil dürtmək, dilotu yemək. Dilotu yemək. Dilotu yeməyin, dil dürtmək ikisi də frazoloji birləşmədir. Hər ikisi frazoloji birləşmədir. Bir-birindən eyni mənanı ifadə edir. Deməli, bunlar sinonimdir. Amma bu yox. Bu, onun mənasının izahıdır. Həqiqi mənadır. Onun mənasının izahıdır. Bizə bax testlərdə desə ki, filan frazoloji birləşmənin sinonimi filan sözdür. Gərək o dediyinə baxaq görək, o da frazoloji birləşmədirmi? Bir dənə onlar mənasını açar. Mənasını açar, həqiqi mənada mənasını verər. O, onun sinonimi sayılmır. Gərək frazoloji birləşmənin sinonimi deyəndə, sinonim ifadəsini işlədəndə sinonim tapaq. Yox, ola bilər ki, deyər ki, məsələn, bu frazoloji birləşmənin mənası nədir? Qabağında verər ki, çox danışmaq, biz onu götürməliyik. Mənası deyir, sinonimi demir. Bildiniz necə? Sırf mənasını soruşursa, onu deyə bilərik. Amma sinonimini soruşursa, mütləq frazoloji birləşmə tapmalıyıq. Antonimlər də bu cürdür. Gərək bir-birinin əksi olan frazoloji birləşmələr olsun. Məsələn, elə dilotu yemək ağzına su alıb oturmaq. Və yaxud da dil dilötmək, ağzını fırlamaq yazıram elə. Bax, dilotu yeməklə, sizcə susmaq yazsam. Bax, dilotu yeməyə çox danışmaqdır. Susmaq da ki, danışmamaqdır. Bir-birindən əksdir. Əksdir. Amma antonim deyil. Çünki bu həqiqidir. Bu həqiqidir. Mütləq gərək məcazi olsun bu cür. Ağzını qıfırlamaq kimi. Məcazi olsun. Deməli, belə frazoloji birləşmələrdən başqa. Bir də frazoloji birləşmələr, bax, bayaq dediyimiz kimi, sabit birləşmələrdir və heç vaxt sintaktik təhlil zamanı parçalanmır. Bütöv bir söz hesab olunur, bütöv bir söz, hətta nitq səs kimi feil sayılır. Məsələn, frazoloji birləşmələr demək olar, əksəriyyətində sonunda feillər var. Feillər var, o da ümumilikdə nitq səs kimi feil sayılır. Bu iki söz birlikdə feildir, məsdərdir tutaq ki. Maqməklə yazmışam, ola bilər ki, deyərdir, dilotu yedi, dilotu yeyir, nə bilim, belə bir şeydir. Və yaxud da ağzına su alıb oturur, ağzına su alıb oturan. İndi baxır da, o axırına baxırıq. Xəbərli şəkildisi olarsa, zaman şəkildisi olarsa, olar xəbər. Ola bilsin ki, bəlkə feili sifət məsdər şəklində işlənibsə, olar, deməli, başqa cümlə yüzdür. Amma nitq səsi kimi feildir. Bu belə. Başqa sözünüz, təklifiniz, iradınız, tövsiyəniz? Yox. Əndəniniz də